Hoca Quranda Allah zina edən qadının zina etməsinin sübutu üçün 4 şahidin olmasını bildirir. Günümüzdə isə bir video çəkiliş bunu sübut edir. Bu video çəkiliş ayəni əvəz edirmi? Ayəni əvəz edə bilməz qətiyyən. Şahidlər də əvəz edə bilməz. Şahidlər də dəyilə bilməz. Nə üçün? Ona görə ki, qardaşlar, Allah Subhanahu Taala deyir: "Ərba'atu bil şuhada". 4 şahid istəyir. Allah Subhanahu Taala 4 şahid istəyir. 4 şahidin şahidliyi ilə zina günahı, zina cəriməsi təsdiq odul edilmiş olur. Bu gün videolar var, gizli kameralar var, açıq kameralar var. Bu videolara çəkilir, düşür və bu 4 şahidi əvəz edə bilər. Xeyir edə bilməz. Edərsə belə bunun üçün də şərtlər var. 1 Məlumdur ki, bu gün e, videolar və yaxud nə bilim nəylər, hələ qədimdə də var. Qədimdə çəkin bir əvvəllər də var. Bu videolar oynadı da var idi. Montaj deyilen bir məsələ var. Montaj deyilen bir məsələ var. İndiki dövrdə hələm, hələ montaj əvvəllər, yəni xüsusi otaqlarda, xüsusi yerlədə mütəxəssislər, peşəkar adamlar montaj eləyə bilirdi. Bunu kəsib, ona, onu kəsib, buna cüyləşdirib müəyyən bir şeylər düzəldə bilirdilər. İndi harda isə həmen-həmen hamı montaj edir. Həmen-həmen hamı montaj edir. Yəni texnologiya irəli gedib, bu telefon, kompüter, üçmüş şeylər e, inçaf edib, həmen-həmen cavan uşaqlar, körpələr başsa ki, montaj edir, bunu buna qoşur, onu ona qoşur. Ha-ha. Demək, montaj olunduğuna görə, montaj olunduğuna görə. Bu kimi şeylər nədir? Şahidlik yerində məsələsinə istifadə oluna bilməz. İstifadə oluna bilməz. Əgər həmin video çəkilişin 4 şahid yanında çəkilərsə, yəni 4 nəfər şahid gələr. Bunu sübut edəcəyəcək həqiqətən biz şahid olduq bu videonun çəkilişinə. O zaman o video qəbul olar, 1. İkincisi, mütəxəssislər araşdırar və geydi şərtsiz heç bir tərəddüd yeri olmadan təsdiq olunarsa ki bu həqiqətən də montaj deyil o zaman qəbul olar. Üçüncüsü, çox-çox üzr istəyirəm. Yəni bu şərhi bir məsələ olduğuna görə bu dəqiqliyə qədər bunu deməliyəm. Baxın. Video çox Dəqiq açıq olmalıdır. Video çox dəqiq açıq olmalıdır. Şahidlik də belədir. Şahidlik də belədir. Ki tam dəqiq ifadəsi ilə deməlidir ki, mən gördüm filan kəsən filan kəs filan vəziyyətdə filan şey, filan şeyin daxilində bu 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 işi eliyirdilər. Video belə bu şəkildə göstərməlidir. Ondan sonra zina günahı təsdiq olunmuş olur. Yoxsa belə zina günahı hələ-hələm təsdiq olunacaq bir günah deyil. Yəni dörd şahidin, hə mən gördüm filan kəslə ikisi bir yataqda idi, xeyr, hələ o o hələ zina demək deyil, əzizlər. Zinanı təsdiq etmək məsələsində çox belə dəqiq, incə nöqtələr, nüanslar var. Odur ki, məsələn uzatmadan deyirik. Video çəkiliş, dörd şahidi əvəz etməsi üçün şəriətin qoyduğu müəyyən şərtlərə cavab cavab verməsi və həmin videonun montaj olmadığını təsdiq olması lazımdır ki, bundan sonra da onu o şəkildə qəbul eliyib eləmək məsələsi aydınlaşmış olur.